Belə bir mövzu açım mən əməlindən maşının. Qaçmaq olmaz bala heç bir əcəlindən maşının. Tərpənmək olmuyur onsuz da əlindən maşının. Maşın ətsiz çoxalıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm. Noxtası rul kimidir, tormoza dəymir ayağım. Ona heyvan demək olmaz, dayağımdır, dayağım. Nə də benzin yeməyir, az qulağım, dinc qulağım. Ələ bir qamçı alıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm. Boz atım kişnə özün üçün qayı düşsün qubara. İstəyir dördnala sür, düşməyir onsuz radara. Girəcəm axtasıdan, mən çıxacam çöl pazara. Düzü dünyaya salıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm. Koroğlu cəngi çalan səhnəni canlandıracam. Qaldırıb şahə cipin üstünə tullandıracam. Bu aram bəylərinin lap dədəsin yandıracam. Yanadaq molla talıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm. Boz atım ölsə əgər mən çəkərəm xəstəliyi. Bu olar əslinin eşqində kərəm xəstəliyi. At sürən kəsdən uzaqdırsa vərəm xəstəliyi. Daha rəngim saralıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm. Qaylar cərmə yazıb alsa əlimdən atımı, lişenni yazmaq ilə korlasalar ovqatımı. Yazacam nazirə qaytar mənə nəqliyyatımı. Təzədən zəngi çalıb, qardaş alıb at sürəcəm. Kimə nə dəxli qalıb, qardaş alıb at sürəcəm.